Salam mənim əziz və dəyərli Siberian Wellness ailəm. Hər bizi xoş gördük. Здравствуйте, семья Siberian Wellness. Mən Salay və Emil Eynula qızı 2022-ci ili çox möhtəşəm uğurlarla bağladım. Çünki 2022-ci il mənə çox düşərli oldu. 2022 год у меня было очень успешным, потому что за этот год я закрыла новые ранги. Мен лидер дәрежесіне, пешекар дәрежесіне, һәр бер дәрежәләре сүрәтле гедишләрлә, success планнар, quick starларла багладым ва автопроектин галибы булдым. Я пошла по программе Быстрый старт в Азербайджане и за год закрыла несколько квалификаций и самую топовую это бизнес-лидер, SAP 1. Artık benim komandamda menden elave çok güzel dereceler açan ve iki avtoproyektin galibi, üç nefer ise avtoproyekti imza atan hanım var. Ve lider derecesinde, peşekar derecesinde yüksek gelirlerin sahibi olan hanımlar var. Я говорю с тем, что у меня в команде живут три участника автопроекта, и мои партнеры очень получают высокие зарплаты в компании. Mən buradan mənim dəyərli komandama, mənim dəyərli güclü xanımlardan ibarət komandama öz təşəkkürümü bildirəm. Rəhbərlərimə təşəkkür bildirəm. Biz birik, biz güclüyük, biz həmişə Azərbaycanı ucu-ucu səhnələrdə bayrağımızı dalğalandıracaq. Хочу поблагодарить свою команду. Спасибо вам большое за доверие, за поддержку и удачи всем вам.